Naxçıvan Muxtar Respublikasının inkişafı daim diqqət mərkəzindədir. Respublikada gedən quruculuq, abarlıq işləri məni çox sevindirir. Naxçıvan son illər ərzində böyük dərəcədə inkişaf etmişdir. Həm sosial sahədə, iqtisadi sahədə, sənaye potensialının möhkəmləndirilməsi istiqamətində böyük addımlar atılmışdır. Çox sevindiricidir. Xüsusilə nəzərə alsaq ki, Naxçıvan uzun illər ərzində mühasirə şəraitində yaşayır. Üç tərəfdən düşmənlə əhatə olunur. Buna baxmayaraq, Respublika yaşayır, güclənir və böyük inkişaf yolunu davam etdirir. Çətin coğrafi vəziyyəti nəzərə alaraq, ilk növbədə Naxçıvanda təhlükəsizlik tədbirləri diqqət mərkəzindədir və son illər ərzində bu istiqamətdə böyük işlər görülüb. Ordu quruculuğu sahəsində böyük inkişaf var və bugün Naxçıvan ordusu ən müasir silahlarla təchiz edilib, texnikanın alınması təşkil edilib və bu proses davam etdirilir. Hal-hazırda düşmənlə sərhəddə vəziyyət necədir və hərbi potensialının möhkəmləndirilməsi işində əlavə hansı işlər görülməlidir? Çox sağ olun, cənab prezident. Bütün bunlar hamısı sizin ölkəmizə uğurlu rəhbərliyinizin, ümummilli liderimizin yolunun uğurla davam etdirməsinin nəticəsidir. Bütün bunlara görə Muxtar Respublika sakinləri adından sizə minnətdarlığımızı bildiririk. Bu günləri sərhədlərdə məhəlli münaqişələr baş verir. Ancaq buna baxmayaraq sizin rəhbərliyinizlə, qayğınızla Muxtar Respublikada yerləşən Azərbaycan Respublikası Silahlı Qüvvələrinin birləşmə və hissələri uğurlu yol keçib. Korpusdan əlahiddə qoşun orduya qədər yol keçibdir. Bu da sizin qayğınızla yaradılıb. Bugün lazım olan silah sursatla Muxtar Respublikanın ordusu da təmin olunur. Haliyədə Muxtar Respublikada yerləşən birləşmə və hissələrdə qəbul olunmuş planlara uyğun olaraq təlimlər və nəzəri işlər həyata keçirilir. Eyni zamanda Muxtar Respublikanın haliyyədə əskəri məişət komplekslərinin yaxşılaşdırılması sahəsində işlər gedir, hava hücumundan müdafiə sahəsində işlər həyata keçirilir və bir sözlə Muxtar Respublikanın müdafiəsi və orada yerləşən hərbi hissələr sizin qayğınızla tam hər bir tapşırığı yerinə yetirməyə hazırdır. O dağ postlarına təchizatın təşkili ilə bağlı işlər görülüb. Demək olar ki, hamısına yollar çəkilibdir. Bəzi postlarımız var ki, onların təminatı avqust-sentyabr aylarında həyata keçirilir. Bütün hamısı ilə əlaqəmiz var. Təminat tam həyata artıqlaması ilə gələn ilin iyun ayına qədər təminat həyata keçirilibdir. Təmin olunublar və xidmətin aparılmasında heç bir problem yoxdur. Çox yaxşı. Digər vacib sahə energetikadır. Bu istiqamətdə də böyük işlər görülüb. Hal-hazırda Naxçıvanda generasiya gücü 220 MW-a yaxındır və sevindirici hal ondan ibarətdir ki, bunun əksəriyyəti bərpa olunan enerji növləridir. Su və günəş elektrik stansiyalarının tikintisi geniş vüsət almışdır. Və hazırda uzun illər üzərində işlədiyimiz və İran İslam Respublikası ilə imzalanmış anlaşma nəticəsində reallaşan önəmli layihə icra edilir. Ordubad su elektrik stansiyasının tikintisi, hansı ki 36 MW gücünə malikdir. Və soruşma istəyirəm, bu istiqamətdə hansı işlər görülüb və stansiyanın tikintisi ilə bağlı əlavə hansı addımlar atılmalıdır? Muxtar Respublikada da sizin qayğınızla 2005-ci ilin 20-si dekabrından sizin iştirakınızla İran İslam Respublikasından alınmış qazın açılışı həyata keçirildi. Bugün 90 minə yaxın abonent qazla təmin olunubdur. Elektrik enerjisi sahəsində də əgər 2003-cü ildə Muxtar Respublikada bir elektrik stansiyası mövcud idisə, haliyyədə 9 elektrik stansiyası mövcuddur. Bunun da sizin qeyd etdiyiniz kimi 6-sı bərpa olunan enerji sistemləridir. Əgər 2003-cü ildə Muxtar Respublika 1 milyard kilovat saata yaxın enerji idxal eləmişdirsə,
2018-ci ildə 35 milyon kilovat saata yaxın ixrac edibdi. Buna görə də bu sahədə də sizin qayğınızla işlər davam etdirilir, problem yoxdur. Ordubad su elektrik stansiyasının tikintisi ilə bağlı Araz çayında bizim əraziyə tərəf hissədə bənd tikilibdir, qaplar qoyulubdur, kanalda işlər davam etdirilir. İran tərəfi ilə, İran İslam Respublikası ilə danışıqlar aparılır ki, o tərəfdən də bəndin tikintisi ilə işlərə başlanılsın. Vəsait ayırıbsınız, heç bir problem yoxdur, işlər davam etdirilir. Çox yaxşı, bu doğrudan da tarixi nailiyyətdir, çünki Naxçıvan Muxtar Respublikası Azərbaycanın əsas hissəsindən coğrafi baxımdan ayrılıb və belə olan halda enerji təminatı xüsusi əhmiyyət kəsb edir. Bu əslində təhlükəsizlik məsələsidir və heç bir daxili enerji resursu olmayan Naxçıvan hal-hazırda elektrik enerjisinin ixrac edir. Bunu bir neçə il bundan əvvəl təsəvvür etmək belə mümkün deyildi. Bugün bir reallıqdır və şadam ki, bərpa olunan enerjinin, ümumi enerji balansındakı payı getdikcə artır. Və Ordubad su elektrik stansiyasının istifadə verilməsi nəticəsində prinsip itibarilə Naxçıvan Muxtar Respublikası öz enerji təminatını 100% bərpa olunan enerji hesabına qarşılayacaqdır. Bir də yolların tikintisinə də böyük vəsait ayrılmışdır və yollar da keyfiyyətli tikilir. Mən özüm şəxsən bunun şahidi olmuşam. Naxçıvan Şərur Sədərək avtomobil yolu bir neçə ildir ki, istifadə verilib. Naxçıvan Şahbuz yolu tam icra edilib bu layihə. Naxçıvan Cülfa yolu da icra edilib. Hal-hazırda Cülfa Ordubad yolunun tikintisi davam etdirilir. Bu istiqamətdə hansı işlər görülüb və nə vaxt bu yolun istifadə verilməsi nəzərdə tutulub? Çox sağ olun, ayırdığınız vəsait ilə bağlı işlər orada başlanılıbdır. 50 kilometr yolun uzunluğudur. Onun o bax layihəni təsdiq edən zaman tərəfimizdən verilmiş tapşırığa əsasən onun 11 kilometri 2 gedişli, 2 gəlişli, qalan 40 kilometrə yaxını isə 1 gedişli, 1 gəlişlidir. Artıq deyə bilərik ki, orada torpaq işləri və bir qat asfaltın qoyulması işləri başa çatıbdır. Bu ilin sonuna kimi orada ikinci qatın qoyulması başa çatacaq və icazənizlə biz onu qışda üçüncü qat qoymayaq, onu iyun aylarında bəli, yol döyülsün, otursun, may-iyun aylarında tamamlanacaqdır yol tamamilə. Beləliklə, bütün şəhərlər arası yollar artıq ən yüksək standartlara cavab verəcək. Birinci dərəcəli yollar demək olar ki, tam standartlara cavab verən səviyyədə qurulur. Və kənd yolları da tikilir və bu istiqamətə də vəsait ayrılmışdır və gələn ilin investisiya proqramında bu nəzərə alınmalıdır. Sağ olun, bundan da bu illər ərzində, ümumiyyətlə 2003-2019-cu illər ərzində 2000 kilometrə yaxın ümumi yollar, kənd yolları da daxil olmaqla investisiya və büdcə vəsait hesabına qurulmuşdur. Çox yaxşı və Şərur Sənaye Məhəlləsinin yaradılması üçün bu il 5 milyon vəsait ayrılıb və bu sahədə hansı işlər görülür? Eyni zamanda Naxçıvanda yeni xalça fabrikinin tikintisi də nəzərdə tutulur. Bu sahədə hansı işlər görülüb, mərzə eləyib? Çox sağ olun, ayırdığınız vəsait hesabına artıq layihə planlama işlərinə başlanılıbdır Şərur Sənaye Məhəlləsində. Qısa müddət ərzində investorların cəlbi ilə bağlı təkliflər vermişik, təklifləri gözləyirik, hansı sənaye müəssisələri orada qurulsun. Demək olar ki, bu ilin sonuna müəssisənin qurulması işlərinə başlanılacaqdır, ilk müəssisənin. Bu da nəzərdə tutulubdur, bitki yağları istehsalı müəssisəsinin qurulması. Ona görə Muxtar Respublikamızda bu 100% idxal hesabına həyata keçirilir. Xalça sexinin qurulmasında isə işlər başa çatdırılıbdır. İndi yun tədarükü sexinin qurulması işləri davam etdirilir. Artıq orada işçilər götürülübdür, yəni sınaq işləri başlanılıbdır, xalçalar toxunmağa başlanılıb və qısa müddət ərzində, 1-2 ay müddətində orada tamamilə işlərin başa çatdırılması həyata keçiriləcək. Çox yaxşı və artıq bir neçə ildir ki, Naxçıvan özünü taxılla tam təmin edir və məhsuldarlığı da yaxşıdır və kənd təsərrüfatının inkişafı üçün indi pivot suvarma qurğularının
alınması üçün vəsait ayrılmışdır. Eyni zamanda bu ilin investisiya proqramında süni mayalanma mərkəzinin tikintisi nəzərdə tutulur. Ümumi bunun dəyəri hardasa 7 milyon manatdır. Onun böyük hissəsi bu il verilməli idi. Vəsait verildi və bu sahədə hansı işlər görülür? Muxtar Respublikada bu sahəyə də diqqəti sahəsində, cənab prezident deyə bilərəm ki, bu illər ərzində 4000 hektara yaxın ərazidə yeraltı suvarma şəbəkələri qurulmuş, 160-dan yuxarı arteziyan quyuları qazılmışdı və kəhrizlər bərpa olunmuşdu. Bunun hesabına 2003-cü ildə Muxtar Respublikanın əkinə yararlı torpaqları əgər 39 min hektarı əhatə edirdisə, Heydər Əliyev su anbarının istifadəyə verdiyizdən sonra bu torpaqlar yeraltı suvarma şəbəkələri qurulandan sonra artıq 62 min hektar əkinə yararlı torpaqlardan bugün istifadə olunur və Muxtar Respublika özü-özünü ərzaqla tam təmin edə bilir və deyə bilər ki, sizin rəhbərliyinizlə Muxtar Respublikada ərzaq, enerji və müdafiə təhlükəsizliyi məsələləri tam təmin olunur. Çox yaxşı, eyni zamanda əminəm ki, artıq ixrac potensialı da formalaşa bilər və bildiyiniz kimi Türkiyə tərəfi böyük addım ataraq Naxçıvanın istehsalı olan malların idxalı ilə bağlı da göstəriş vermişdir və hesab edirəm ki, Naxçıvanın ixrac potensialı artdıqca ixrac imkanları da genişlənəcək. Bir məsələdə toxunmaq istəyirəm. Keçən il Naxçıvan büdcəsinin gəlirləri haradasa 400 milyon manata yaxın idi. İndi növbəti il üçün indi büdcə məsələləri müzakirə olunur və əlbəttə ki, Naxçıvanın uğurlu və təhlükəsiz inkişafı üçün nə lazımsa onu da biz edəcəyik. Ancaq bir məsələyə diqqətinizi cəlb etmək istəyirəm. Naxçıvan büdcəsinin cəmi 22% yerli gəlirlər hesabına formalaşır. Yəni 383 milyondan cəmi 83 milyon yerli gəlirlər hesabına formalaşır. Qalan 300 milyon Bakıdan dotasiya verilir. Hesab edirəm ki, növbəti illərdə yerli gəlirlərin artırılması istiqamətində işlər aparılmalıdır ki, onların faiz nisbəti artsın və əminəm ki, belə olan halda daha da böyük imkanlar olacaq ki, sosial və sənaye layihələri icra edilsin. Bütün ölkədə olduğu kimi, bugün Naxçıvanda da maliyyə və iqtisadi sahədə şəffaflıq tam təmin edilməlidir. Bildirməliyəm ki, aparılan islahatlar nəticəsində təkcə bu ilin 10 ay ərzində büdcə gəlirləri plandan əlavə 850 milyon manat artmışdır. Bunun yarısı gömrük, yarısı vergi orqanları hesabına formalaşıb və bu əlavə 800 milyon sırf idarə etmədə aparılan islahatlarla bağlıdır, şəffaflıqla bağlıdır və bizə imkan verir ki, biz maaşları da artıraq, pensiyaları da artıraq, investisiya layihələrinə də vəsaiti artıraq. Ona görə gələn ilin büdcəsinə baxdıqda mütləq yerli gəlirlərin həm mütləq rəqəmlərinin artırılması, eyni zamanda ümumi büdcədə yerli gəlirlərin faizini artırmaq üçün əlavə addımlar atılmalıdır. Gələn ilin büdcəsi ilə əlaqədar deyə bilərik ki, maaş artımı ilə əlaqədar büdcənin həcmi də artmışdır. Gəlirlər hissəsi isə 12 milyon manata yaxın artırılmış. Yəni 2020-ci ilin büdcəsində yerli gəlirlər 100 milyon manata yaxındır. Təqribən 100 milyon manata da yaxın pensiya və təqaüdlərin ödənilməsi üçün yerli büdcədə yığılmalı nəzərdə tutulur. Çox yaxşı. Şadam ki, Naxçıvanda bütün istiqamətlər üzrə işlər yaxşı gedir və gələn il əminəm ki, bu dinamika təmin ediləcək və Respublika əhalisinin sosial rifahının yaxşılaşdırılması, Respublika qarşısında duran bütün vəzifələrin icrası üçün əminəm ki, bütün qüvvələr səfərbər olunacaq və 2020-ci ildə Naxçıvan üçün uğurlu olacaq.